Bu həftə sizin səfir İsfəndiyar Vahabzadənin baxış bucağında nələrdən xəbərdar olacaqsınız? Atatürk hakimiyyətə gələr gəlməz kimləri hakimiyyətdən uzaqlaşdırdı? 1923-cü ildə Atatürk hakimiyyətə gələndə hamısını vəzifədən azad elətdirdi. Erməni xalqının gücü nədədir? Ermənilər yalnız qadınlarının gücünə bütün dünya sahib ola bilərlər. İsfəndiyar Vahabzadə yenidən vəzifəyə gələ bilərmi? Məni vəzifəyə indən belə qoymazlar nəyə görə? Mən kimi deyim, çünki mən heç zaman özümdən bir pillə yuxarıda oturanların sözünə baş üstə sözü deməmişəm. İsfəndiyar Vahabzadə nəyə və kimlərə əsəbləşdi? Deməli, siz ancaq fikirləşirsiniz ki, kimsə vətən haqqında danışırsa, deməli, vəzifə düşündürür bunu. Yəqin, özünüz belə düşünürsünüz. Savadınız buna imkan verməyib, çox xahiş edirəm, mənimlə mübahisə eləməyib. Kanal 10-ca abunə olun və olaylara sizin səfirin baxış bucağından baxın.